Gələcəyimiz Rəcəb ayından asılıdır. Çünki Rəcəb ayı Ramazan ayına təsir eləyir. Şəaban ay, ayı Rəcəb, Şəaban sonra mübarək Ramazan ayıdır. Rəcəb ayından çox şey asılıdır necə keçirməyimizdən. Qiyamət gününün neçə müraciəti var? Biri də budur ki, "Əynər Rəcəbiyun, Hanu Rəcəb ayının əhli, çıxın cəmatın içindən, gedin cənnətə." Rəcəb ayının öz əhli var, əhli var. Onu gözləyənlər, onu sevənlər O ayda başqa cür ibadat edənlər, o ayda oruç tutanlar, Allah'a yaxınlaşanlar. Bir gün kim bu ayda oruç tutsa, deyir Allah ondan razı olar. Allahın qəzəbi sönər. Cəhənnəm qapılarından biri onun üzünə bağlanar və deyir bütün dünyanı qızılla tutup insana versələr, bu ayın bir gününün orucu, bir günün orucu O ilə heç müqayisə olunmaz. Dünya heç də, yani heç müqayisə olunacaq bir şey deyil. Yaxşı olar ki, Rəcəb ayının 1-ci günü oruç tutsun kimin imkanı varsa. Üzə düşür 1-ci gününə həftən. Onun ayrıca da bir savabı var. 27-ci gün inşallah yaxınlaşanda deyərəm Məbəs günüdür. Orucun ən E, xüsusi günlərindən biri Rəcəb ayının 27-ci günüdür. Bu ayda Allah'a yaxınlaşaq, istighfar çox eləyib. Bu ayın zikri çox sadədir. Əstəğfirullahı və əsəlühü təvbə. Əstəğfirullahı və əsəlühü təvbə. Mən indi bunu deyirəm ki, baxanlar da yaza bilərlər. Sonra təzədən qulaq asıb yaza bilərsiz. Kitablarda da var, şükür Allah indi hər yerdə yazılır. Həmişə bu istighfarı, yəni ilahi mən səndən bağışlanmaq istəyirəm və istəyirəm sən də mənə tərəf dönəsən, tövbə istəyirəm qayıdış istəyirəm. Towhidə bağlanmaq üçün növbəti fürsət gəlir qarşıdan. Bu arzu ilə daxil olaq Rəcəb ayına. İndi mən şa'əmənkum ən yəstəgim. Allah filchi ki, kim istəsə onu düz yola hidayət eləyər. İstəydən aslıdır, istəməydən aslıdır. İstəyin İstiin ki versin Allah. Dünyanın və axirətin xeyirlərini. Çətindir deyil Allah həndə olsun. Şeytan çətini göstərə bilər. Asandır, bazaracaqsınız. Bu dünya asandır. Sadə məntiq budur nədir? Çünki siz bunun üçün yaradılmışsınız. İnsan ki bir şey üçün yaranıb onun üçün asan olmalıdır da, elə deyil. Və men xalaktul cinne val ins illəli ya'budun. İnsan və cin mənə ibadət eləsin deyə, bəndəlik eləsin deyə yaratdım. Yəni sənin bütün hüceyrələrinin, zərrələrinin bu məqsəd üçün yaranıb. Hər şey ona uyğunlaşır tərləb sənin vücudunda nəyə çətin ola bilər bunu? Hər şey öz təyinatını Təyinatı üçün istifadə olunması asan olur da, düzdür? Mən həmişə bu stakanı misal çəkirəm. Bu stakanla su içmək asandır. Bunu sinə maye tökmək üçün, çünki bunun quruluşu bu məqsəd üçündür. Bundan məsələn, nəyimə nə, nə üçün isə istifadə etmək buna uyğun olmayan bir şeydə istifadə etmək çətindir. İnsan vücudundan da bəndəlik yolunda istifadə etmək asandır, çünki onun üçün yaranıb. Başqa şey üçün istifadə etmək çətindir. Bacardığımız qədər Quranda bir ayə var. Fətəqullah məstətaətüm gücünüz çatən qədər təqvaya riayət eləyin. Hamının tutumu eyni deyil, başa düşürük. Tutumunuzdan artıq yüklənməyin. Hətta peyğəmbərlərdən Allah Quranda vurur ki, tilkar rusul fazalna ba'zuhum ala ba'z. Peyğəmbərlərin birini digərindən üstün eləmişi, fəzilətli eləmişi. Hər şey asandır. Öz tutumunuzu müəyyən elə, ona uyğun davran. Namaz asandır, oruc asandır, çox-çox asandır. Nəçə saat ac qalırsan Allah başa dolanır. Oruç hədislərini oxuyanda adam heyrətə düşür ki, bu nə, nəyin mükafatıdır? Demə bu, bu axşam yeməyimi yiyecəydim onsuz da. 2 saat gec, 3 saat tez. İntilab yay, qışın vaxtıdır. Çox asandır, çox asandır. Böyük xeyirlərə vasitədir. Xums vermək çox asandır. Düz yanaşsın. Keçən dəfə dedim, illik qazandığı, qazan halal xoşun artıq qalıbsa deyiləm bu 1/5 mənim deyil, mənim deyil. Bunun sahibi var. Mənə mənə ait deyil bu. Onun özünün bilməki vermək asan olsun. Mənimdir verirəm demədin, o mənim değildi, mənə vermişdilər sahibinə çatdırım. Adamlar olub imamlara indiki pulla dəcə 2 manatdansa xumsulub aparıb verib, utanmayıb. 3 manatdansa verib, imamlar duə edib onlar üçün. Hər bir kasıb və varlı insanın xums günü olmalıdır. İmkanın yoxdursa da bir gün təyin elə ildə xums günüdür. Bəlkə gələn ilə qədər imkanı oldu. Olmaz 1 manat da artıq qalıbsa onun 1/5 xumsudur. 5 manatda qalıbsa 1/5 xumsudur. Allah ruziyə bərəkət verir. Onu ayıranda, ayırmayanda isə ibadət batil olur. Əməllər batil olur. Mərhum Molla Hadi Səbzəvarı eşitmiş olarsınız, Səbzəvar həm bir şəhərdir, böyük bir alim olub, çox böyük. Neçə dənə mühüm, məsələn bir 50 dənə alim saysın, bunların adı bəlkə də ilk 10-20-nin içində olar. Belə bir alimlərdən biri olub, filosof olub, alim olub, fəqih olub. Onun bir tarlası var imiş, atasından irs alıb. Buğda əkilirlərmiş biçin vaxta deyir o böyükdə alim filosof gələrmiş öz tarlasına deyərmiş tərəzi gətirəm qapan deyərdilər o vaxt indi fətürəlmiş düz tutulan içində deyir biçin vaxtı biçərlərmiş yutarlaya baxan adamlar da var özü də otlarmış deyir bir-bir yığarmışlar qablara gəlib çəkərmiş yazarmış bütün hamısı deyir elə orada zəkatın ayrarmış deyirlərmiş ki indi bunu nə qəça qaşdırıq evə gətirəcəyük evdə yox mən cəmaatın haqqını evimə aparamam mərəm belə dəqiqadan cəmaatın haqqıdır burdan ayırım rahat aparın elə burdan verin ya gəlsinlər gəlib cəmaat oradan götürərmiş bir bir miqdarında buğdanı tökərmiş yola çölə digərləri demiş israf deyil bu deyir yox Allahın başqa canlıları da var onların ruzusu da gərək ver. Onları da verərmiş malı götürüb təmiz paq yaşarmış. Çətindir? Yox. Özün üçün şişirdisən, bunu mən qazanmışam. Siz zəhmətlə qazanmısan, Allahə ibadət eləmisən. Allah öz öz, öz verdiyindən deyib, bu sənin deyil. Apar ver. Allah Allah yolunda verdiycə də Allah bərəkət verir. Ömrünə bərəkət verir. Onlar ikə humul mu'minun haqqan. Onlar həqiqi möminlərdir. Bax, bu, bu xüsusiyyətlərə sahib olan. Bəndəlik görsənən qədər çətindir. Çətindir, bilirik deyə qorxudur meydanə girə bilmir. Çox asandır, çox sadədir. Xeyr də öz üzünə gəlir çatır. Bəndəliyin axırda bunu deyim ki, nəticəsi nədir? Nə qazanır Allaha bənd olana da? Nə qazanır? Allahın sevgisini qazanır. Ən uca məqam qazanır. Və burada oturanların hamısı üçün Allah sevgilisi olmaq yol açıq. Allah həndəsəni açıqdır. Özünə deyən mən Allah mənə aşiq ola bilər. And olsun öz adındakı ola bilər. Onsuz da aşiqdir, amma bəndəliklə o eşqi daha da artırırsan. Allahın sevimlisi olmaq bir cür nə deməkdir? Əzabın səyinə düşür. Cəhənnəmin cürəti nədir sənə yaxınlarsan? Allah deyir çəkil kənara. O mənim dostumdur, mənim sevdiyim. De. Sən cəhənnəm hara, o hara. Cəhənnəmin icazəsi yoxdur ona səsini deyir eşitməzlər Quran deyir. Lə yəsməunə həsisa. Ha. Eşitmə icazə vermərəm cəhənnəmin oğultusu deyirəm ki, sakit ol. Məndən keçir burdan. Sevdiyim insan keçir. Dil cənnət aşiq olur, cənnət arzulayır ki, bəzi adamlar üzər qədəmini mənim üzərimə qoysun. Cənnət şururdu axı canlıdır. Bəndəlik budur ki, cənnət deyil özü gələr sənə tərəf. Cənnət bunun arxası can düşür. İmamlar özü gəlir məhkərdə. Bir nəfər gəldi İmam Hüseyn ağaya Kərbəlada dedi ki, "Ağa, mən uzun yol gəlmişəm. Soruşa-soruşa gəldim Kərbəlaya çıxdım." Burda gəlmişəm. Mənim borcum buranı tapmaq idi. Amma qiyamətdə o izdihamın içində mən səni tapa bilməyəcəm ha. Xaşirirəm özüncə gəl. və gələcəyində olsun Allah. Biz imam səni tapa bilərik orada. O qədər böyük izdihamın içində tək-tək hamıya tərəf gələcək. Çünki onlar adi bədən deyil ki, gəlsin birinin yanında obrin yanında olsun. Onlar böyük bir ruhdur. Ona görə də hamının sorağını özü gələcək əlindən tutacaq. Allahın sevimlisi olmaq, rəhimli olan Allahın sevimlisi olmaq böyük nemətdir. Ona bəndəliyi ilə çatdır. Bir insan hər şey görəndə deyərmiş: "Bismillahir-Rəhmanir-Rəhim". Yaxşıdır. Bax, nəyin nə söz? Evdən çıxanda deyin: "Bismillahir-Rəhmanir-Rəhim", maşını hərəkət yandıranda deyin: "Bismillah"la hər şey görün dir adətə üzrə qiyamət günü qəbirdən qalxanda deyə bismillahir rahmanir rahim gələr əmal dəftərini verərlər açar görə günah yoxdur digər ilah səhv düşüb yə e, bu mən özüm özümü tanıyıram bilirəm nə evan quşuyan mən mənim günahlarımdan xəbərdaram burada yazılmır peçən səhv düşüb Allah deyər səhv düşmür bəs nə oldu Məni rəhmətlə yad elədin, Bismillah dedin, rəhmətsin, rəhmet adını çəkdin, mən necə günah saxlayım. Sanki mənə Rəhman, Rəhim dedin. Görürsən, bu qədər sadədir, bəli. Dilə öyrəşdirir ki, desən Bismillahir-Rəhmanir-Rəhim. Sevginin şiddəti bu qədərdir. Hər şey insana aşiq olur. Hər şey bütün xeyirlər ona tərəf qaçır, bütün günahlar ondan qaçır, ziyanlar ondan qaçır.